götürme irəli. İmanuel Ape və burada vərəqə. İmanuel Ape'ye sarı vərəqə. Yaxşı gizlətdi burada topu Pierre Zebli, amma qaydanı birbaşa qırmızı vərəqə. Qırmızı vərəqə epizodda bir daha baxmağa çalışaq. Bax bu epizod. Hakim qərarına etiraz, qırmızı vərəqə. Sarı vərəqə göstərir. Çox yaxın idi və sarı vərəqədən sonra bax bu hərəkət ikinci sarı vərəqədə artıq. Hakim qərarına etiraz və vərəqə. Var, onu görən yoxdur. Abbas İbrahim, hakim. Burada Sabahın müdafiəçisi rolunda.